aprel ayının 28-də Saddam Hüseyin 55 yaş olurdu. Mən orada iştirak eləməyə dəvət almışdım. Orada söhbət əsnasında mən bunlar danışırlar ərəbcə, hərdən bir tərcüməçi bəzi şeyləri mənə deyirdi, amma içəri heç bir söz demədi bu mənə. Çölə çıxanda Hüseyin məndən soruşdu ki, sizdə Şuşa var, deyən var, deyir Laçın var, deyən var. O mənə dedi ki, bəs artıq sizdən Azərbaycandan olublar, 3 nəfər danışığa gedib və bu danışıq əsasında da 9 maya qədər Şuşa veriləcək və ondan bir həftə sonra Laçın veriləcək. Şuşa və Laçın işğal altına düşdü. Və məhz o vaxt faktiki olaraq hakimiyyətə gəlmiş və bu gəlişini rəsmiləşdirmək istəyən AXC Müsavat cütlüyünün həyanəti hesabına bunun nəticəsində Şuşa və Laçın işğal altına düşdü.